Hörmətli xanımlar, hörmətli bəylər, hörmətli qurultay nümayəndələri və əziz qonaqlarımız, hamınızı ürəkdən salamlayıram. Və Azərbaycan Xalq Cəbhəsi Partiyasının 7-10-cu qurultayının davamını açıq elan edirəm. Bilirsiniz ki, biz bu qurultayın davamıyla bağlı 24 iyunda qərar vermişik. Qurultay nümayəndələri mandatını saxlayıb ki, biz nəhayət yeni proqramı qəbul edə bilək. Ona görə də hesab edirəm ki, tamamilə qanunidir ki, bizim qurultayımızın ikinci hissəsini də birinci hissədə seçdiyiniz heyət idarə etsin. Amma buna baxmayaraq, yenə də sizə təklif edirəm ki, hər ehtimala qarşı qurultayın birinci hissəsində seçdiyiniz heyətin, yəni bu sədarətin və katibliyin qurultayın ikinci hissəsində də işçi heyət olaraq mandat verməyinizə səs vermək yolu ilə münasibət bildirəsiniz. Xahiş edirəm, səs verin. Təşəkkür edirəm, mütləq əksəriyyətdir. Əleyhinə olanlar varmı? Yoxdur. Bir tərəf qalanlar? Yoxdur. Ona görə də qurultay nümayəndələri yeşdilliklə qurultayın birinci hissəsində seçilmiş heyətin ikinci hissəsində idarə etməsinə səs verirlər. Təşəkkür edirəm və məlumat verirəm ki, qurultaya seçilmiş 288 nəfər qurultay nümayəndəsindən 175 nəfəri artıq qeydiyyatdan keçib, qurultay öz işini davam etdirməyə səlahiyyətlidir. Biz qurultayın gündəri ilə bağlı məsələləri sizinlə birlikdə həll edəcəyik, amma öncədən sizinlə paylaşmalı olduğum bir xəbər var. Bu günü biz böyük bir acı ilə açdıq. Xalq Cəbhəsi sədrinin müavini Profesör Kamil Vəli vəfat edib. Kamil Vəli Azərbaycanın gerçək ziyalılarından idi. Böyük elm adamı idi.
beynəlxalq səviyyəli tanınmış türkoloq, filoloq, alim idi. Məhz siyasi mülahizələrə görə kafedra müdürü olduğu Bakı Dövlət Universitetində işdən çıxarıldı. Uzun müddət 30-a qədər kitabın müəllifi olan bu böyük alimə Azərbaycanda iş tapılmadı və son illərdə Türkiyə universitetlərində öz elmi pedagoji fəaliyyətini davam etdirirdi. Kamil Vəlim öz siyasi mövqeyindən bir addım da geri çəkilmədi. Elçibəy hökumətində başnazirin müavini kimi, humanitar məsələlər üzrə müavini kimi ağır bir işin öhdəsindən şərəflə gəlmişdi. Xalq cəbhəsi sıralarında da üzərinə düşəni hər zaman həyata keçirdi, ləyaqətlə yaşadı, ləyaqətlə dünyadan köçdü, ona Allahdan rəhmət diləyirik. Bu günlərdə biz xalq cəbhəsinin daha bir əfsanəsini itirdik. Babək Həsənli mübarizənin, mərdliyin və təmpərvərliyin, cəbhəsliyin simvolunu yaratmış şəxsiyyətlərdən biriydi. Və çox təəssüf ki, gənc yaşlarında vaxtsız itirdik biz Babək Həsənlini. Biz qurultaylar arası dövrdə xeyli əqdədaşımızı itirmişik. Ona görə də təklif edirəm ki, qurultay öz işinə başlamazdan öncə Profesör Kamil Vəli, Babək Həsənli bizim qurultaylar arası dövrdə dünyasını dəyişmiş əqdədaşlarımızın, xalq cəbhəsinin ilk sədri, Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin, xalq cəbhəsi hərəkatına damğasını basmış bizim simvol isimlərimiz Həsən Kərimlinin, Gözəl Bayramlının, Məşədi Vaqifin, İbrahim İbrahimlinin, xalq cəbhəsi hərəkatının veteranları Vurğun Əyyubun, Tofiq Qasımovun, İskəndər Həmidovun, Nəcəf Nəcəfovun xalq hərəkatı üçün canını fəda etmiş bizim əqidə dostlarımızın və canını, gənc canını Azərbaycan torpaqlarının, vətənin işğaldan azad edilməsi üçün gözünü qırpmadan qurban vermiş şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Dostlar, gördünüz ki, telefonların belə tədbirlərdə narahatçılıq yaratmaq potensialı da var. Hələ də kimsə telefonunun səsinə nəzarət etməyibsə, lütfən nəzarət eləyin, bir də belə məqam yaşanmasın. Hörmətli qurultay nümayəndələri, hörmətli qonaqlar, bu qurultayın, daha doğrusu qurultayın ikinci hissəsinin gündəliyinin müəyyən hissəsi öncədən müəyyənləşib. 24 iyunda biz qərara gəlmişik ki, ilin axırına qədər qurultay yenidən toplansın və xalq cəbhəsinin proqramını qəbul etsin. Ona görə də bizim bu qurultayın gündəliyində əlbəttə ki, ilk növbədə AXCP-nin yeni proqramının qəbulu məsələsi var. Ötən ayların ərzində xalq cəbhəsi rəhbərliyi ardıcıl işləyərək yeni proqramı ən yüksək səviyyədə hazırlayıb, çoxsaylı daxili müzakirələrdən keçirilib, hazırlanıb sizə təqdim olunub və indi bu qurultayda bir daha sizə və xalqımıza təqdim olunacaq və sonra təklif olunur ki, bu qurultay partiyamızın yeni proqramını qəbul etsin. Gündəliyimizə ilk növbədə bu məsələ təklif olunur. Eyni zamanda partiyanın Ali Məclisinin rəyasət heyətinin təklifi var ki, bir halda ki, AXCP qurultayının keçirildiyi bu günlərdə ölkəmiz təyin olunmuş qəfil seçkilərin də həyəcanını yaşayır, bizim də aramızda, cəmiyyətdə də
çok ciddi müzakirə mövzusudur. Xalq cəbhəsinin bu növbədən kənar seçkilərə münasibəti biz əlbəttə ki partiya rəhbərliyində çox saylı müzakirələr aparmışıq. Amma bir halda ki imkan var qurultay günlərinə təsadüf eləyir bu seçkiyə münasibət biz təyin olunmuş növbədən kənar prezident seçkilərinə münasibətin də qurultayın davamının gündəliyinə salınmasını təklif eləyirik. Biz eyni zamanda cari məsələlər sizə təklif eləyirik ki, bir sıra məsələlər var ki, bizi narahat eləyən, həm son həbslərlə bağlı, həm ölkədəki ictimai-siyasi vəziyyətlə bağlı o məsələləri də gündəliyə təklif eləyirik. Beləliklə, partiya rəhbərliyinin qurultaya təklif elədiyi gündəlik bu məsələlərdən ibarətdir. AXCP-nin yeni proqramı haqqında proqramın təqdim olunub qəbul edilməsi, 7 fevrala təyin edilmiş növbədən kənar seçkilər haqqında və cari məsələlər. Gündəliklə bağlı başqa təkliflər varmı? Yoxsa başqa təkliflər təqdim olunan gündəliyi təsdiq etməyiniz üçün səs verməyinizi xahiş edirəm. Mütləq əksəriyyətdir. Amma bundan sonraki səs vermələrə əleyhinə olan varmı? Yoxdur, bir tərəf yoxdur. Yaxşı halda ki, indiyə qədər keçirdiyimiz iki səs vermədə qərarlarımız yekdilliklə qəbul edilib. Amma bundan sonraki səs vermələrdə xahiş edirəm ki, say komissiyası kömək etsin. Yeni say komissiyasına ehtiyac var mı, yoxsa köhnə say komissiyası davam edə bilər? Köhnə say komissiyası qalır. Rəhmətlik Babəkin yerinə bir nəfər seçilməlidir, həm də say komissiyasında rəqəmin tək olmasından ötürü. Kimin təklifi var say komissiyasına əlavə bir nəfərin əlavə edilməsi ilə bağlı? Buyur Nasib bəy. Təvəkkül Həsənovun namizədi. Təvəkkül Həsənov təklif olunur. Başqa namizəd varmı? Yoxdur. O zaman deməli Təvəkkül Həsənovun say komissiyasına seçilməsini səsə qoyuram. Kim Təvəkkül Həsənovun say komissiyasına seçilməsinə tərəfdardır, xahiş edirəm səs versin. Mütləq əksəriyyət sağ olun. Əleyhinə olan varmı? Yoxdur. Bir tərəf varmı? Bir nəfər. Beləliklə Təvəkkül Həsənov say komissiyasına seçildi. Xahiş edirəm bundan sonraki səs vermələrdə say komissiyası artıq mənə kömək etsin, sədarətə kömək etsin və bundan sonraki səs vermələrdə ola bilsin ki, daha yekdillik olmayacaq. Biz bir sıra məsələlər olacaq ki, o məsələlərdə qurultay nümayəndələrinin fikirləri haçalana da bilər. Tamamilə normaldır. Beləliklə biz gündəliyi sizinlə artıq təsdiq etdik. Biz gündəliyə uyğun işləyəcəyik və bəri başdan bir elanı da verim ki, qurultayı işgüzar səviyyədə başa çatdırdıqdan sonra əlbəttə ki, kənd rayonlarından gəlmiş, uzaqdan gəlmiş bizim qonaqlarımız üzürlüdürlər. Amma burada imkanı olanlar biz hamımız birlikdə Profesor Kamil Vəli ilə vidalaşmağa gedəcəyik. Onun dəfin mərasimində iştirak edəcəyik. Bunu da indidən bilin və işinizi ona görə planlaşdırın. Hörmətli qurultay nümayəndələri, gündəliyə uyğun olaraq məruzə üçün söz partiyamızın sədri Əli bəyə verilir. Bir şeyi nəzərinizə çatdırım ki, yaranmış vəziyyəti nəzərə alaraq bütün müzakirə olunan məsələlərlə bağlı həm məruzə, həm də çıxışlar bir dəfə olacaq. Yəni, təkrara yol verilməməsi və operativliyi təmin eləmək üçün belə bir variantın mümkün olduğuna dair rəyasət heyətinin mövqeyi var. Söz Əli bəyə verir. Təşəkkür edirəm, Nuraddin müəllim, işləmə. Hörmətli xanımlar, hörmətli bəylər. İşləmə. Hörmətli xanımlar, hörmətli bəylər. Yenə işləmə. Əlbəttə ki, biz proqramın üzərində çoxdan işləyirdik. Biz çalışırdıq ki, Xalq Cəbhəsinin yeni proqramı
bütün müasir çağrışlara cavab versin. Xalq cəbhəsinin qarşısında duran vəzifələrin həllini müəyyənləşdirsin. Çox təəssüf ki, hal-hazırda elə bir situasiya var ki, ölkədə ictimai-siyasi vəziyyətlə bağlı, təyin olunmuş seçicilərlə bağlı, ola bilsin ki, uzun-uzadı proqram müzakirələri üçün heç də uyğun bir məqam deyil. Bir çoxları belə düşünə bilər. Amma nahaq belə düşünür, belə düşünənlər. Çünki onsuz da biz bunu bilməliyik ki, avtoritar rejimlər növbəti, növbədən kənar seçki təqviminə bağlı deyil. Avtoritar rejimlərin dəyişməsi xalqların iradəsinə bağlıdır. Ona görə də biz bu günləri təyin olunmuş bu növbədən kənar seçkilərin təsirindən çıxmağı bacarmalıyıq və bir az məsələlərə geniş fikirlə baxmalıyıq. Mən proqramın əsas müddialarını sizə təqdim edəcəm. Amma ondan əvvəl bir məsələyə toxunmalıyam. Dünən Azərbaycandakı repressiyalar daha da şiddətləndi və Milli Şura Koordinasiya Mərkəzinin üzvü, cəbhəçilərin yaxın dostu, Azərbaycanda qətiyyətli, cəsur, mərd mübarizənin simvollarından olan Tofiq Yaqublu, Əliyevlər hakimiyyəti zamanı artıq üçüncü dəfə şərlənərək uydurma cinayət işi ilə ittiham olundu. Artıq onun haqqında həbs qəti imkan tədbiri seçilib. Yəqin ki, Azərbaycan hakimiyyəti onu bir daha həbsə göndərmək niyyətindədir. Hesab edirəm ki, bizim borcumuz hələ proqram müzakirələrindən öncə də, hələ prezident seçkilərinə münasibətdən öncə də, qurultayın ilə əvvəlində Tofiq Yaqubluya qarşı bu ədalətsiz, haqsız, namərd qərarı pisləməklə başlamalıdır. Biz Tofiq Yaqublunun həbsini pisləyirik və ona azadlıq tələb edirik. Tofiq Yaqublunun həbsi ölkədəki repressiya mühitinin növbəti mərhələsidir. Yəni, Tofiq bəyə qədər çoxsaylı həbslər olur. Bugün hesab edirəm ki, qurultay Azərbaycan hakimiyyətinin bu il şiddətləndirdiyi bu siyasi repressiyalara öz münasibətini bildirməlidir. Biz Azərbaycan jurnalistlərinin kütləvi şəkildə həbs olunmasını istəyirik. Biz Quba Divadoğlu başda olmaqla ölkənin ictimai-siyasi xadimlərinin həbsini istəyirik. Biz 10 nəfər əqidədaşımızın bu gündə siyasi məhbus olaraq məhbəsdə saxlanmasını qəti şəkildə istəyirik. Biz Azərbaycanda inanclı insanların kütləvi şəkildə həbsini istəyirik və təklif edirəm ki, bu məsələ gündəmə qəfil gəldiyi üçün bizim hazır sənədimiz yoxdur, amma qurultay partiya rəhbərliyinə tapşırsın ki, qurultayın sonunda Tofiq Yaqublunun qanunsuz həbsi və ölkədə siyasi məhbuslarla bağlı qurultayın adından bəyanat qəbul edilsin. Hörmətli xanımlar, hörmətli bəylər, indi isə mən partiyamızın yeni proqramını sizə təqdim etmək istəyirəm. Partiyamızın yeni proqramı partiyamızın siyasətinin əsas prioritetlərini müəyyənləşdirir. Çox böyük bir sənəddir, sizə təqdim olunub. Mənlə o sənədi oxumaq, nə də o sənədin haqqında ətraflı danışmaq fikrində deyiləm. Bu çox uzun çəkər. Baxmayaraq ki, biz partiya proqramını hazırlayan zaman onu maksimum qısa yazmağa çalışdıq. Yəni, biz proqrama reallaşdıra bilməyəcəyimiz, real olmayan heç nə salmamışıq. Siyasətimizi yazmışıq. Və bu proqram, öncədən xatırladım ki, hökumət proqramı deyil, partiya proqramıdır. Yəni, burada konkret siyasətin istiqamətləri var. Sağlıq olsun, biz nə zaman artıq hiss etsək ki, biz
hansısa seçkilərdə iştirak edirik və o zaman biz hökumət proqramını da cəmiyyətə təqdim eləyəcəyik. Bugün təqdim etdiyimiz isə bizim partiya proqramıdır və siyasətimizin əsas prioritetlərini əks elətdirir. Partiya proqramımızın birinci bölümündə biz özümüzü cəmiyyətimizə təqdim eləyirik. Biz kimik? Hansı dəyərləri bölüşürük? Biz burada dərhal vurğulayırıq. Biz Azərbaycan Xalq Cumhuriyyətinin ardıcıllarıyıq. Biz Azərbaycanda istiqlaliyyətə gətirib çıxarmış, milli azadlıq hərəkatının nüvəsini təşkil etmiş, Xalq Cəbhəsi hərəkatının nüvəsiyik, varisləriyik. Biz istiqlalçıyıq, cumhuriyyətçiyik, milliyik, tərəqqipərvərik. Azərbaycanın bütün vətəndaşlarının hüquq və azadlıqlarının bərabər olmasından yanayıq, təmin olunmasından yanayıq. Biz istiqlalçıyıq. Bu o deməkdir ki, Xalq Cəbhəsinin rəhbərliyi etdiyi milli istiqlal mübarizəsi kifayət qədər uğurla və qısa müddətdə başa çatıb Azərbaycana müstəqillik qazandırıb. Və biz fəxr eləyirik ki, Azərbaycana istiqlalı gətirmiş bu təşkilatın varisləriyik. Biz fəxr eləyirik ki, bizim sıralarımızdan minlərlə əqidədaşımız Azərbaycanın ərazi bütövlüyü uğrunda mübarizədə canından keçib, Xalq Cəbhəsi hərəkatı minlərlə sıralarından şəhid verib. Bizim üçün Azərbaycanın istiqlalı, Azərbaycanın ərazi bütövlüyü qırmızı xəttdir, müqəddəsdir və xüsusən qurultayın keçirildiyi günlərdə biz şahid olduq ki, Azərbaycan hakimiyyəti Azərbaycanı yenidən hansısa bir imperiya boyunduruğuna salmaq istəyir. Biz ürək ağrısı ilə gördük ki, Rusiyanın avtoritar liderinin mətbuat konferansı Azərbaycan televiziyalarında canlı olaraq göstərildi və ona görə də buradan yeri var bir daha bəyan etməyə. Biz varıq, dünən olduğu kimi bugün də Azərbaycanın dövlət müstəqilliyinin istiqlalının keşiyindəyik və heç kim Azərbaycan istiqlalına əl uzada bilməz. Əziz dostlar, hörmətli Azərbaycan xalqı, Xalq Cəbhəsi partiyası cumhuriyyətçilərin partiyasıdır. Nə deməkdir bu? Bu o deməkdir ki, biz fəxr edirik ki, dünyada Azərbaycan adı ilə qurulmuş dövlətimiz quruluşundan demokratik olub. Xalqın cumhuriyyəti olub. Biz bununla fəxr edirik. Xalq cumhuriyyəti qurulanda bütün dünyada cəmi 25 ölkədə demokratiya var idi. Biz cumhuriyyətçiyik. Bu o deməkdir ki, biz tiranlığa qarşıyıq. Biz mütləqiyyətə qarşıyıq, biz monarxiyaya qarşıyıq, biz totalitarizmə, avtoritarizmə qarşıyıq, biz kleptokratiyaya qarşıyıq, biz ailə hakimiyyətinə qarşıyıq, biz tək adam hakimiyyətinə qarşıyıq, biz Azərbaycan hakimiyyəti tərəfindən Azərbaycanda hakimiyyətin bir ailə, məhdud qrup, bir şəxs tərəfindən zəbt edilməsinə qarşıyıq, biz xalq hakimiyyətindən yanayıq, Azərbaycanı hər zaman xalqın seçdiyi və dəyişə biləcəyi hökumətlər idarə etməlidir. Əziz həmvətənlər, Azərbaycan Xalq Cəbhəsi partiyası bu millətin bağrından çıxmış milli vətənpərvər bir qüvvədir. Bu o deməkdir ki, Azərbaycanın marağından üstün bizim üçün heç bir maraq yoxdur. Heç bir dövlətin, heç bir beynəlxalq təşkilatın marağı bizim üçün Azərbaycanın marağından üstün ola bilməz. Amma bizim milli vətənpərvər olmağımızı heç kim şovinizm kimi, milli üstünlük iddiasına düşmək kimi qiymətləndirməməlidir. Çünki biz inanırıq, əminik, Azərbaycandakı yaşayan bütün xalqlar bərabər hüquqludur. Heç kimin heç kimdən heç bir üstünlüyü yoxdur.
Azərbaycanda yaşayan bütün aborigen xalqlarındır Azərbaycan. Bizi vahid vətən, vahid dövlət, vahid bayrağımız birləşdirir. Biz Azərbaycanda yaşayan... Biz Azərbaycanda yaşayan bütün xalqların milli dillərini, mədəniyyətlərini, tarixlərini qorumağın, inkişaf etdirməyin tərəfdarıyıq. Biz böyük bir ailəyik. Bizi vahid vətən sevgisi birləşdirir. Və biz etnik kimliyindən asılı olmayaraq Azərbaycan sevdalarının partiyasıyıq. Əziz əqidədaşlarım, bizim əsas dəyərlərimiz azadlıq, ədalət və bərabərlikdir. Biz inanırıq ki, Allah insanları azad yarattı. Azadlıq insanın fitrətindədir. Biz inanırıq ki, insan hər zaman azadlığa can atır. Ən totalitar, avtoritar rejimlər də insanların daxili azadlığını əlindən ala bilməz. Biz buna inanırıq. Biz buna inanırıq ki, azadlıq ən gözəl nimətlərdir və onu dərk etməz azadlıq olmayanlar. Biz inanırıq ki, hər cür inkişafın təməlində azadlıq durur, azad seçim durur. Bizim aləmimizdə insanın malik olmalı olduğu ilk növbədə seçim imkanıdır. Üzərinə məsuliyyət götürmək, seçim etmək, öz taleyinə sahib olmaq. Və biz inanırıq ki, bütün öz daxili azadlığını qoruyan həm vətənlərimiz azadlığa həsrət qalmış, qorxusuna qalib gələ bilmədiyi üçün azadlığına həsrət qalmış bütün başqa soydaşlarımıza da sahib çıxmalıdır. Azadlıq hamımızın haqqı olmalıdır. Azərbaycan Xalq Cəbhəsi Partiyası təkcə özü üçün yox, millət üçün, bütün bəşər üçün azadlıq hayqıranların partiyasıdır. Əziz dostlar, biz hər zaman, hər yerdə ədalətdən yanayıq. Nə deməkdir ədalət prinsipi? Ədalət prinsipi onu nəzərdə tutur ki, bizim qabiliyyətimiz, istedadımız, maddi vəziyyətimiz, köşənimiz fərqli ola bilər. Amma bizim hamımızın eyni dərəcədə ləyaqətə sahib olmaq haqqımız var. Bizim ləyaqətimizə eyni dərəcədə hörmət olunmalıdır. Ədalət prinsipi nəzərdə tutur ki, cəmiyyətdə insanlar daha istedadlı olmaqla, daha çox oxumaqla, daha çox zəhmət çəkməklə, daha təşəbbüskar olmaqla özlərini reallaşdıra bilərlər, daha çox şeyə sahib ola bilərlər. Amma kimin buna imkanı yoxsa, dövlət onlara sahib çıxmalıdır. Onların ləyaqətli həyatını dövlət təmin etməlidir. Ona görə də təsadüfi deyil ki, Azərbaycanın hər yerində, hələ biz bu proqramı qəbul etməzdən öncə də harada bir haqsızlıq varsa, harada kiminsə haqqı, hüququ pozulursa, harada bir ədalətsizlik varsa, məhz cəhbəçilər ona səsini qılcaldır və ona görə də hər yerdə, xeyirdə, şərdə, ictimai yerlərdə haqsızlığa etiraz eləyən, hüquqsuzluğa üsyan eləyən, ədalət tələb eləyən hər kəs varsa deyirlər ki, bu cəhbəçidir. Bəli, bizim üçün ədalət bu dərəcədə vacibdir və biz onu da tək özümüzə yox, millətimizə istəyirik. Biz bərabərlikdən yanayıq. Bu o deməkdir ki, bizim hüquqlarımız bərabər olmalıdır. Biz qanunlar qarşısında bərabər olmalıyıq. Biz qanunlara əməl etməkdə bərabər olmalıyıq. Yoxsa ki, bu məmurdur, bu vəzifəlidir, bu varlıdır, qanun onun üçün deyil. Qanun ancaq hüquqsuzlar üçündür, müxalifət üçündür. Yoxsullar, kasıblar, işsizlər üçündür. Təfəkkürünü biz bu ölkədən siləcəyik. Hər kəs qanun qarşısında bərabər olacaq.
Ona görə də əziz həmvətənlər, mən sizə deyirəm ki, baxmayaraq ki, bugün biz bu qurultayı azad olmayan bir ölkədə keçirdirik. Azadlıq indeksinə görə Myanmar və Yemənlə bir sırada duran bir ölkədə keçirdirik. Amma bizim daxili gücümüz, inamımız var. Sizə güvənərək, xalqımıza güvənərək deyirik ki, biz Azərbaycanda yerlərdə sürünən həmin azadlığı, ədaləti başımızın üzərinə qaldıracağıq. Bütün Azərbaycanlara bərabər imkanlar yaradacağıq. Əziz dostlar, mən siyasi vəzifələrimizlə bağlı bir neçə tezisi vurgulamaq istəyirəm. İlk növbədə altını çizirəm. Azərbaycan Xalq Cəbhəsinin əsas məqsədi xalqın iradəsi ilə, azad, ədalətli seçki yolu ilə Azərbaycanda iqtidar olub, Azərbaycanda demokratik, hüquqi, dünyəvi, sosial ədalət üzərində qurulmuş sosial rifah dövləti qurmaqdan ötürü öz töhfəsini verməkdir. Nəyə görə demirəm ki, bütün bunları tam bərqərar eləməkdir? Çünki bu yol uzun bir yoldur. Biz o yolu çox gedəcəyik. Amma biz bu işin fundamentini atacağıq. Azərbaycan dövlətini əsarətdən çıxaracağıq. Azərbaycan dövlətini Azərbaycan xalqına təslim edəcəyik. Və bizim siyasi vəzifəmiz Azərbaycanda tək adam hakimiyyətinə son qoymaqdır. Biz Azərbaycanı bu super prezidentlikdən xilas eləyəcəyik. Azərbaycanda dərhal konstitusiya islahatlarına keçəcəyik. Əlbəttə xalqımız o imkanı bizə verəndə və həmin konstitusiya islahatları ilə biz Azərbaycandakı super prezidentlik institutunun səlahiyyətlərini bir qismini parlamentin, bir qismini bələdiyələrin, bir qismini məhkəmələrin hesabına azaldacağıq. Azərbaycanda güclü parlament olacaq. Prezident hakimiyyətini balanslaşdıran parlament olacaq. Xalqın mühüm qərarlarını verəcək parlament olacaq. Azərbaycanda müstəqil və peşəkar məhkəmələr yaradılacaq. Azərbaycanda bələdiyyə sistemi inkişaf edəcək. Biz Azərbaycanda sivil, müasir, hüquqi dövlət qurmaq iddiasındayıq. Mən bizim siyasi proqramımızı... Bizim siyasi proqramımız çox genişdir. Mən onların hamısının üzərində dayana bilmirəm. Amma ümumi şəkildə deyirəm ki, qoy bizi izləyənlər də bilsinlər ki, təkcə cəbhəçilərə xitab deyil bu dediklərim. Bəli, bütün Azərbaycan xalqı bilsin ki, biz Avropa dövlətlərində olan hüquq və azadlıqları, rifahı, iqtisadi inkişafı, sosial təminatı, səhiyyəni, təhsili, sağlamlığı bütün Avropa standartlarında yenidən qurmaq iddiasındayıq. Bizim proqramımız bundan ibarətdir. Biz Azərbaycanda hakimiyyətin bundan sonra da kimlərsə tərəfindən qəsb edilməsinə imkan verməyəcəyik. Onun üçün dövlət institutlaşmalıdır. Azərbaycanda bugün mövcud olan siyasi partiyalara neqativ münasibət dəyişməlidir. Siyasi partiyalar, vətəndaş cəmiyyəti, azad mətbuat insanların özünü idarə etmək institutlarıdır. Biz siyasi partiyaların, o cümlədən xalqımız bizi iqtidar edən zaman bizə müxalifətdə olan partiyalarında inkişaf üçün hər cür şərait yaradacağıq. Və biz Azərbaycanda Azərbaycan xalqının iradəsi ilə iqtidar olduqdan 5 ilin ərzində Azərbaycanda çox partiyalığı möhkəmlədəcəyik. Azərbaycanda proporsional sistemlə seçkilərin keçirilməsi üçün partiyaların güclənməsinə şərait yaradacağıq, demokratik institutları möhkəmlədəcəyik və bura diqqət edin. 5 ilin ərzində Azərbaycan Xalq Cəbhəsi Partiyası Azərbaycanda dövlət idarə etməsini dəyişmək və nəhayət
Azərbaycan xalqı tərəfindən bu son 30 ilin təcrübəsinə görə avtoritarizmin mənbəyi kimi görünən prezidentlik üsul idarəsindən parlament üsul idarəsinə keçməyi təmin eləmək iddiasındadır. Əziz həmvətənlər, biz əlbəttə ki, bütün mövcud olduğumuz zamanlarda bir il istisna olmaqla hüquq və azadlıqların məhdudlaşdırılmasından zərər çəkmiş bir siyasi qüvvəyik. Ona görə də bizim təbii ki, əsas prioritetlərimizdən biri də ölkədə insan hüquq və azadlıqlarının təmin olunmasıdır. Mən bu bölmənin üzərində çox dayanmaq istəmirəm. Hesab eləyin ki, beynəlxalq konvensiyalar, Azərbaycan Konstitusiyası hansı hüquq və azadlıqlara təminat verirsə, biz onların hamısını ən yüksək səviyyədə təmin edəcəyik. Amma bir məsələnin üzərində dayanmaq istəyirəm. Əliyevlərin iqtidarda olduğu bu müddətin ərzində çoxlu sayda insanların hüquqları pozuldu. Ədalətsiz, qanunsuz şərləmələr, ədalətsiz, qanunsuz məhkəmə hökmləri, inzibati qərarlar, İnsanları represiyaya məruz qoydu, hüquqlarını əlindən aldı, əmlakını əlindən aldı, ömürlərini yedi, insanlar illərini həbsxanalarda keçirdilər. Ona görə də xalq cəbhəsinin belə bir vədi var. Azərbaycanda demokratiya bərqərar olan kimi, xalqın hakimiyyəti bərqərar olan kimi, Əliyevlər dövrünün represiyalarının, qurbanlarının reabilitasiyası üzrə komissiya yaranacaq. Bütün bu illər ərzində haqqı, hüququ, əmlakı əlindən alınmış insanların hamısının haqqı, hüququ, əmlakı qaytarılacaq, kompensasiya veriləcək. Əziz həmvətənlər, sizə təqdim olunan proqramda bizim iqtisadi siyasət bloku çox gözəl işlənib. Çox ciddi işlənib, detallı işlənib. Ona görə mən onun da üzərində çox ciddi dayana bilmirəm, çox uzun dayana bilmirəm. Vaxtımız məhduddur, sizi çox yormaq istəmirəm, amma proqramımızda da çox gözəl məqamlar var. Yalnız bir neçəsinin altını çizmək istəyirəm. Biz Azərbaycanda görüntü xatirinə yox, adam aldatmaq, gözdən pərdə asmaq xatirinə yox. Gerçək iqtisadi inkişafa nail olmaq niyyətindəyik. Necə buna nail olacaq? İlk növbədə iqtisadiyyatı monopoliyaların, korrupsiyonerlərin, oligarxiyanın əsarətindən xilas eləyəcəyik. Ölkə iqtisadiyyatını yerli və xarici sərmayənin üzünə açacaq. Biz ona nail olacaq ki, Azərbaycanın bütün vətəndaşlarının maliyyə resurslarına, dövlət resurslarına çıxış üzrə bərabər imkanları olsun. Və biz buna inanırıq ki, Azərbaycanlıların qolundakı qandallar açılsa, Sibirin o soyuq şaxtasında, o uçsuz-bucaqsız çöllərdə daşdan pul çıxaran Azərbaycanlılar azadlıqları olsa, təşəbbüs azadlığı olsa, iqtisadi rəqabət olsa, bu ölkəni gerçək bir cənnətə çevirəcəklər. Azərbaycan hakimiyyəti üçün üz qarasıdır ki, 20 il ərzində neft satmaqla ölkəni idarə eləyiblər, büdcəni doldurublar və bugün İlham Əliyevin 20 il hakimiyyətdə olduğu müddətin sonunda bizim iqtisadiyyatımızın, ixracatımızın 92%-i yenə də neft qazdır. Bu dünyada geridə qalmışlığın sübutudur ki, sən ancaq xam bal satırsan, sən ancaq neft qaz satırsan. Baxın, neftdən, qazdan gələn o 100 milyardlar korrupsiyanın, İsrafın qurbanı oldu. Azərbaycanda real iqtisadiyyat yarada bilmədilər. Yaratmaq istəmədilər. Xalqı yox, özlərini düşündülər. Ona görə də bizim iqtisadi platformamız
neftten, gazdan, ham maldan asılı olmadan gerçek iktisadiyat kurmaktı. İhraz yönümlü iktisadiyat kurmaktı. Biz elmin, teknoloji inşafın imkanlarından istifade edeceğiz ki Azerbaycan'da yeni değer yaransın, ihraç potansiyeli artsın, iş yerleri yaransın, ülke dayanmadan işlesin, kazansın, insanlar zengin olsun, işleyebilmeyenlerin de sosyal problemlerine devlet sahip çıksın. Aziz həmvətənlər, iqtisadiyyatla bağlı deyəcəyimiz çox sözlər var, amma qısa keçməkdən ötürü mövzunun üstündən yalnız iki məqamı vurgulamaq istəyirəm. Biri kənd təsərrüfatı ilə bağlıdır. Çünki kənd təsərrüfatının inkişafı təkcə iqtisadi problem deyil, ərzaq təhlükəsizliyi problemidir və məşğulluq problemidir. Bugün Azərbaycanda kənd təsərrüfatına divan tutulur. Oligarkların, hakim ailənin, agroholdingləri hər yerə əl qoyublar. Azərbaycanlıların son ümidi olan o torpaq sahəsi artıq heç bir gəlir vermir. Yüz minlərlə insanın, milyonlarla insanın çörəyinə bahis olublar. Azərbaycan kəndləri boşalır, Azərbaycan iqtisadiyyatı çökür. Ona görə də bildirmək istəyirəm ki, Azərbaycanda kənd təsərrüfatının inkişafı bizim üçün prioritet sahələrdən biri olacaq. Bəli, biz İnnovativ, teknoloji tutumlu, elm tutumlu iqtisadiyyat yaratmaq iddiasındayıq. Amma bütün dünyada ən inkişaf eləmiş ölkələrdə də millətin özü tərəfindən yedizdirilməsi, kənd təsərrüfatının inkişafı əsas prioritet sayılır. Biz kənd zəhmətkeşlərinə, fermerlərə subsidiyaları, yeyintilərin qarşısını kəsərək son məhsula görə verəcəyik. Biz o subsidiyaları artıracağıq. Biz suvarma problemlerinin devlet seviyesinde halline çalışacağız. Biz melarasiya problemlerinin, tohumçuluk, demek damazlık problemlerinin devlet seviyesinde halline çalışacağız. Biz kendilerin, fermelerin, gübrelerle, dermanlarla, teknikayla, güzeşli şartlarla temin olunmasını temin edeceğiz. Biz her bir kent təsarifatı subyektine devletin kaygısını temin edeceğiz. Biz öyle şerait yaratacağız ki Azərbaycan kəndləri boşalmayacaq, kəndlərdə yaşamaq mədəni insanın bugünkü müasir tələbatını ödəyəcək, Azərbaycan kəndləri inkişaf eləyəcək, milləti yedizdirəcək, özü də rifahına qovuşacaq. Əziz həmvətənlər, bu millətə edilən ən böyük haqsızlıqlardan biri həmin o neft fonduna toplanmış milyardların nəinki məsrəf edilməsi, həm də hələ məsrəf edilməmiş hissəsinin israf edilməsi, düzgün istifadə edilməməsidir. Onlar ya bacarıqsızlıqdan, ya da nəfslərinin hesabına həmin o 50 milyarddan artıq puldan bu ölkə heç nə qazandıra bilmirlər. Özünüz düşünün. O pulu aşağı faizlə sadə insanlara versəydilər, nələr qazanmaq olardı? Baxın, Norveç demək olar ki, həmin o neft fondunun pullarına dəymir. Təkcə onun faizi ilə nəhəng pullar qazanır. Sadəcə onun faizi ilə. Amma Azərbaycanın 50 milyard dollardan artıq vəsaiti faktiki istifadəsiz qalıb, bir qrup adamın maraqlarına xidmət eləyir. Ondan daha yaxşı istifadə eləməklə bu ölkəyə milyardlar qazandırmaq olar və qazandırılacaq. Nəhayət, nəhayət bu ölkənin nefti, qazı, bu ölkənin neftindən, qazından gələn gəlirlər, milyardlar nəhayət bu millətin mənafelərinə xidmət eləyəcək, bu ölkədə real iqtisadiyyatın yaranmasına xidmət eləyəcək, bu ölkədə xalqa yönəlik sosial rifah siyasətinin həyata keçirilməsinə xidmət eləyəcək və biz bunu sizə vəd edirik. Əziz həmvətənlər,
vergi siyasetimiz hakkında çok kısaca tezisinden demek istiyorum. Biz Azerbaycan'da sade, adaletli ve aşağı vergilerden yanayız. Ne demekti bu sade vergiler? Azerbaycan'ın vergi kanun vericiliğini elə vəzizə getirip çıxarıblar ki, sadə insanların ondan baş çıxarması mümkün deyil. İnsanların başına oynaşırlar. Vergiləri gömrük rüsumlarını o qədər yüksək eləyiblər ki, ya sən gərək oğurluq eləyib vergidən yayınasan, ya da heç nə qazanmayasan. Ona görə də biz nə deyirik? Biz deyirik ki, vergilər sadə olacaq. Hər bir insanın başa düşəcəyi şəkildə az olacaq. Ədalətli olacaq. Yəni az gəlirli insanlardan vergi toplanmayacaq. Vergini daha çox qazananlar verməlidir. Və o zaman sizdə sual yarana bilər. Bizi monitor arxasından, telefon ekranından izləyən soydaşlarımızda sual yarana bilər. Bəs siz həm sosial rifahdan danışırsınız, həm vergiləri azaltmaqdan danışırsınız. Bəs bu pulları haradan tapacaqsınız? Oğurluq pulların qabağını kəsəcəyik, oğurluqdur. Ölkə iqtisadiyyatının 60%-dən yuxarısı kölcə iqtisadiyyatıdır. Nə deməkdir kölcə iqtisadiyyatı? Yəni, bu hakim dəstəyə məxsusdur həmin iqtisadiyyat. Onlar vergini də 5-də 1, 10-da 1 prinsipi ilə verirlər. Gömrükdən də sərbəst keçirlər. Heç kim onlarla rəqabət apara bilmir. Və qaz vurub qazan doldururlar. Milyardlar sahibidirlər. Fəxirlə danışırlar ki, biz bu qədər qazanmışıq. Bank sektorunun mütləq əksəriyyəti hakim ailənindir və indi xalqa acıq verirlər ki, ölkədə heç bir iqtisadi inkişaf olmayan bir halda banklar gəlirlərini 18% artırıb bir ildə. Nəyin hesabına? Xalqın dərisini soymaq hesabına. Həmin o korrupsiyanın, monopoliyanın hesabına. Biz həmin o vergidən yayınan, gömrükdən yayınan vəsaitləri büdcəyə gətirəcəyik. Biz Azərbaycanda çox güclü, diqqət edin, çox güclü antikorrupsiya siyasəti həyata keçirəcəyik. Baxın, Azərbaycan xalqına neçə müddətdir ki, şər atırlar. Güya ki, nə imiş? Bizim qanımızdaymış korrupsiya. Yalan deyirsiniz. Bəs o xalq cümhuriyyətinin qurucuları, bəs Nəsib bəy atasından pul istəyəndə Azərbaycanlı deyildimi? Nəyə görə onun əmdiyi südlə damarlarındakı qanla gəlməmişdi o korrupsiya. Bəs Əbülfəz Elçibəy övladına bu ay sənə ayaqqabı ala bilməyəcəm, maaşımı gözlə deyəndə Azərbaycanlı deyildimi o? Bəs Elçibəy hökumətində tərtəmiz işləmiş yüzlərlə, minlərlə cəbhədaşımız, bir çoxları sizin aranızdadır, bir çoxları qarşınızdadır. Bəs bu adamlar Azərbaycanlı deyildimi? Əsl Azərbaycanlı elə bu dürüst insanlar idi. Biz göstərəcəyik ki, Azərbaycanlılar əli təmiz işləyə bilir. Əziz həmvətənlər, bizim Azərbaycanda oliqarxiyanı bir institut olaraq ləğv eləməklə bağlı siyasi iradəmiz var. Nə deməkdir bu? Oliqarxiya siyasi və iqtisadi hakimiyyətin bir əldə cəmlənməsi deməkdir. Biz buna son qoyacaq. Sən siyasətlə məşğul olmaq istəyirsənsə, sən iqtisadiyyata müdaxilə etməyəcəksən. Sən zəngin yaşamaqmı istəyirsən? Get sahibkarlıqla məşğul ol. Ancaq sahibkarlıqla məşğul olanlar zəngin yaşaya bilər. Siyasətlə kim məşğul olmalıdır? Xalqa xidmət etməyi özünə şərəf bilən insanlar məşğul olmalıdır. Biz siyasətlə iqtisadiyyatın arasında bu mənada bir sədd çəkəcəyik. Ölkəni idarə edənlər, prezidentdən, nazirdən, deputata, dövlət qulluqçusuna, icra başçısına qədər hamısı illik və şəffaf gəlir bəyannaməsi təqdim eləyəcəklər. Onlar əsassız varlanmayacaqlar, varlanacaqlar təqdirdə məsuliyyətini daşıyacaqlar.
Vəzifə, siyaset varlanmaq vasitəsi olmayacaq daha. Ona görə də istəyirəm biləsiniz ki, Azərbaycan xalqına qarşı edilən bu haqsızlığı bizim durdurmaq imkanımız var. Korrupsiyanı çiçəkləndirən bugün ölkədəki qeyri-demokratik şəraitdir. Bəli, hakim dəstənin nəfsi, bitib tükənməyən nəfsi, üstəgəl hüquqsuzluq, demokratik üsulların olmaması, qanun vericilikdəki boşluqlar, bunlar hamısı Azərbaycanda korrupsiyanı, rüşvəti çiçəkləndirib. Bizə nə lazımdır korrupsiyaya qalib gəlməkdən ötürü? Siyasi iradə, yüksək mənəviyyat, xalqın etimadı, şəffaflıq, azadlıq, demokratik seçkilər, xalqın öz hakimiyyətini seçmək və dəyişmək imkanı, azad mətbuatın, vətəndaş cəmiyyətinin nəzarəti. Biz bunların hamısını arxamıza alıb bu ölkədə korrupsiyanı məğlub edəcəyik. Sən vətənlər, bizim çox güclü təhsil proqramımız var. Amma təəssüf ki, yeri gəlmişəm, məndən sonra çıxışlar olacaq. Ümid edirəm ki, o çıxışlarda proqramın ayrı-ayrı müddəalarının üzərində dayanılacaq. Mən demək olar ki, hər bir bölümün üzərindən bir-iki tezis də keçirəm. Yəni, bizi izləyənlər, sizin indi proqram var qarşınızda, siz bilirsiniz, siz tanışsınız. Amma bizi izləyənlər bilməlidirlər ki, bizim proqram yalnız mənim o altın cızdığım məqamlardan ibarət deyil. Bəs filan məsələ necə olacaq? Biz paylaşacağıq proqramımızı, oradan görəcəksiniz ki, bütün sualların cavabı var. Mən sadəcə ən mühüm altını cızmaq istədiyim məqamları vurğulayıram və təhsillə bağlı belə məqamları vurğulamaq istəyirəm. Təhsil hər kəsin haqqı olmalıdır. Təhsil əl çatan olmalıdır. Bugün elə vəziyyət yaradıblar ki, kasıb valideynlərin, repetitora pul vermə imkanı olmayan valideynlərin övladlarına normal təhsil vermə imkanı yoxdur. Əgər hətta bir təhər orta məktəbi öhdəsindən gələ bilsələr, ali məktəblərdə xüsusilə kənd rayonlarında yaşayan insanların Bakıdakı bu bahalıq şəraitində imkanları yoxdur övladlarını kirayədə saxlasınlar, övladlarının xərcini çəksinlər, hələ utanmadan dövlət məktəbləri Azərbaycanlı uşaqlara təhsil haqqı da alır. Biz bunların hamısını ləğv eləyəcəyik. Təhsilin əl çatan olması üçün birinci növbədə müəllim peşəsinin şərəfini qaytaracaq. Müəllim seçki saxtakarlığı eləməz. Müəllim yalan danışmaz. Müəllim dürüstlüyün, ədalətin, təmizliyin simvolu olar. Müəllim valideynin əlinə baxmaz. Müəllim şagirdinə, tələbəsinə nümunə olar. Biz o müəllimlər kontingentini formalaşdıracaq, onlara yüksək əmək haqqı verəcəyik və müəllim peşəsi əvvəlki şərəfli, hörmətli mövqeyinə qaytarılacaq. Təhsilin əl çatan olması üçün Azərbaycanda çox böyük yataqxanalar şəbəkəsi yaradacaq. Ehtiyacı olan tələbələrin hamısını dövlət səviyyəsində yataqxanalarla təmin edəcək. Dövlət məktəblərində pullu təhsil ləğv ediləcək. Təhsil alan gənclərə, xüsusilə yaxşı oxuyanlara yüksək təqaüd veriləcək. Və o şərait yaradılacaq ki, artıq yaxşı oxuyan bir gənc, hətta kasıb ailənin övladıdırsa, o gələcək dövlətin ali məktəbində təhsil alacaq, dövlətin yataqxanasında yaşayacaq, yüksək təqaüd alacaq, ailəsi üçün yük olmayacaq, kredit, borc ünvanı olmayacaq, ailəsinə xidmət eləyəcək. Biz o şəraiti də yaradacaq bu millət üçün. Bizim təhsil sistemi çox geri qalır. Siz bunu bilirsiniz. Biz çox sürətlə təhsildə islahatlar aparmalıyıq. Və biz təhsili Avropa standartlarına uyğunlaşdırmaq fikrindəyik. Biz indi kimin imkanı olsa çalışmırıq mı ki, övladımız getsin?
Avropada, Amerika'da yüksek təhsil alsın, o təhsili Azərbaycana gətirmək niyyətindəyik. Necə nail olacaq buna? İlk növbədə universitetlərin əməyinə qiymət beynəlxalq universitetlər arası reyting indeksinə görə veriləcək. Dövlət təhsilə yüksək qrantlar verəcək. Və o qrantların miqdarı universitetlərin reytinglərini artırması ilə bağlanacaq. Zəhmət çəkəcəklər universitetlər, təhsilin keyfiyyətini artıracaqlar, dünya reyting cədvəllərinə düşəcəklər, bu yarış təşkil olunacaq, dövlət onları himayə eləyəcək və Azərbaycan universitetlərinin, dünya universitetlərinin reyting cədvəllərinə düşməsi prioritet vəzifə olacaq. Dövlət bunun üçün vəsait əsirgəməyəcək, beynəlxalq aləmdən bacarıqlı müəllim, professor heyəti təyin gətiriləcək bura. Azərbaycandan gedib dünyada oxumuş, yüksək təhsil almış, təcrübə qazanmış, minlərlə bizim gəncimiz var. Onlar bu ölkəyə gəlmirlər. Əsl insan resursu olardır. Amma Azərbaycan hökuməti kiminlə münasibəti gərginləşirsə, orada təhsil alanları hamısını agent çıxardır. Deməli, bu yaxınlarda bu məlum mövzunu bilirsiniz. Amerikada təhsil alanları agent çıxarandan sonra mən bir zarafata rast gəldim sosial şəbəkələrdə. Biri yazmışdı ki, Allah bizi o gündən saxlasın ki, Azərbaycanla Türkiyənin münasibəti korlanmasın. Türkiyədə oxuyanlar o minlərləndir. Onları da agent çıxarsalar biz nə günə qalarıq? Biz Azərbaycandan kənarda, həmin o qabazıl universitetlərdə yüksək təhsil almış hər bir Azərbaycanlıya, onların kimliyinə asılı olmayaraq, bu millətin sərvəti kimi baxacaq. Onları hər cür qayğı ilə bu ölkədə əhatə eləyəcəyik, yüksək maaşla əhatə eləyəcəyik. Onlar gəlib Azərbaycanda müasir hüquqi dövlətin qurulmasında, müasir iqtisadiyyatın qurulmağında, müasir səhiyyənin, təhsilin qurulmağında öz intellektlərini, bilik və bacarıqlarını bu millətə xərcləməlidirlər. Hazır olun, hamınız dəvət olunacaqsınız. Bu millətin sizə ehtiyacı var. Gəlin və bu millətin inkişafında əlinizi daşın altına qoyun. Əziz həmvətənlər, proqramımız geniş, deməyə sözümüz çoxdur. Amma mən istəyirəm ki, yavaş-yavaş yekunlaşdıraq, çünki sizi yormaq da istəmirəm. Səhiyyə siyasətimizlə bağlı, ailə siyasətimizlə bağlı, mədəniyyət siyasətimizlə bağlı, gəncliklə bağlı, ekologiya ilə bağlı proqramımızda çox gözəl müddəalar var. Mən sonda bir neçə məsələnin altını cızıb proqramla bağlı mövzunu yekunlaşdırmaq istəyirəm. Azərbaycan Xalq Cəbhəsi quruluşundan bu günə qədər hər zaman həm də gəncliyin partiyası olub. Və biz çalışacağıq ki, bizim siyasətimiz ona yönəlib ki, Azərbaycanda məsuliyyətli, o neqativ vərdişlərdən azad, vətənpərvər, üzərində işləyən, açıq düşüncəli, azad fikirli, tənqidi düşüncəli bir gənclik yaransın. Biz hesab edirik ki, gənclik ölkənin ictimai siyasi həyatında, dövlətin idarə olunmasında iştirak eləməlidir. Biz hesab edirik ki, Azərbaycan qadınları Azərbaycanın ictimai siyasi həyatında yaxından iştirak eləməlidir. Azərbaycan xalq cəbhəsində hər zaman belə bir ənənə olub. Bizim veteranlarımız, gənclik, qadınlar çiğin-çiğinə yürümüşük bu mübarizədə. Biz istəyirik ki, dövlətimizin idarə olunmasında da, cəmiyyətimizdə islahatların aparılmasında da Azərbaycanın təcrübəli veteran hərəkatçıları ilə gənclik və bizim cəsur xanımlarımız çiğin-çiğinə addımlasınlar və biz Azərbaycan gəncliyinin və Azərbaycan xanımlarının qarşısındakı bütün maneələri aradan qaldıracağıq, onların özünü ifadəsi üçün, reallaşdırması üçün hər cür şərait yaradacağıq. Əziz həmvətənlər, Azərbaycanın xarici siyasəti
dövlətin maraqlarına xidmət etməlidir. Azərbaycanın xarici siyasi bütpərəstliyin təbliğinə milyardlar xərcləməməlidir. Azərbaycanın xarici siyasəti şəxsi kaprizlərə görə müəyyənləşməməlidir. Şəxsi münasibətlərə görə müəyyənləşməməlidir. Biz imkan verə bilmərik ki, Azərbaycan dünyada təcrid olunan avtoritar rejimlərin klubuna daxil olsun. Bizim xarici siyasətimizin prinsipi dövlətin müstəqilliyinə, ərazi bütövlüyünə, iqtisadi inkişafına maksimum təminatlar yaratmaq olacaq. Biz əlbəttə ki, ilk növbədə tarixin sınağından çıxmış, bütün zamanlarda özünü doğrultmuş Azərbaycan-Türkiyə müttəfiqliyinin sona qədər potensialından istifadə edəcəyik. Amma bugün açıq bəyan eləmək istəyirəm. Azərbaycan hakimiyyətinin Azərbaycanda öz kürsüsünü, haqq etmədiyi kürsüsünü, zəbd elədiyi kürsüsünü qoruyub saxlamaq üçün başlattığı bir isterik kampanya var. Azərbaycanı mərkəzi asiyalaşdırmaq, orta asiyalaşdırmaq iddiaları var. Ona qarşılıq olaraq bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası rəsmi proqram sənədi ilə bəyan eləyir ki, yox, Böyük Rəsulzadənin, qurucu babalarımızın 105 il bundan öncəki seçimi özünü doğrultmalıdır. Biz müasir dövlətlər cəmiyyətini inteqrasiya etməliyik. Biz azadlığın, hüququn hakim olduğu yerdə olmalıyıq. Biz dünyanın sivil toplumları ilə birlikdə olmalıyıq. Biz dünyanın mədəni kəsimi ilə bir yerdə olmalıyıq. Və Azərbaycan Xalq Cəbhəsi Partiyası açıq və bir mənalı şəkildə, təntənəli şəkildə bəyan edir. Məqsədimiz Azərbaycanın Avro inteqrasiyasına nail olmaqdır. Biz kiməsə xoş gəlmək üçün, kiminsə maraqlarını təmin etmək üçün yox. Azərbaycanlıların, baxın o Avropadakı hüquqdan, ədalətdən, bərabərlikdən, sosial müdafiədən pay alması üçün bu yolu seçirik. Biz Azərbaycanlıların hüquq və azadlıqlarının daim olaraq qorunması üçün iqtisadiyyatının inkişafı, səhiyyəsinin, təhsilinin, məhkəmə sisteminin inkişafı üçün bu yolu seçirik. Və biz bu yolu seçən zaman öz milli kimliyimizdən də, dini inanclarımızdan da vazgeçməyəcəyik. Biz öz müstəqilliyimizin hər zaman keşiyindəyik və sizi aldatmağa çalışırlar ki, güya Avro inteqrasiya müstəqillikdən vazgeçməymiş. Yalan deyirsiniz. Bəs bizdən qat-qat güclü olan, bizim hər zaman güvənc yerimiz olan qardaş Türkiyə nəyə görə NATO üzvülüyü ilə fəxr eləyir? Bəs qardaş Türkiyə nəyə görə Avropa Birliyinə üzvülüyü can atır? Hətta bu yaxınlarda siz gördünüz, İsveçin NATO üzvülüyünə hə deməkdən ötürü Türkiyənin prezidenti Recep Tayyip Erdoğan nə şərt qoymuşdu? Avropa Birliyi qapılarını bizim üzümüzə açsın. Biz Avropa Birliyinin nəhayət üzvü ola bilək. Necə olur ki, qardaş Türkiyə NATO üzvü olanda, Avropa Birliyinə can atanda bu yaxşıdır. Müstəqilliyə xələl gətirmir. Amma biz bu sevdaya düşəndə bu müstəqillik əleyhinədir, eləmi? Yox, siz müstəqillik sayan deyilsiniz. Zaten müstəqillik mübarizəsində heç payınız da yoxdur. Zaten Azərbaycanın dövlət müstəqilliyi gününü heç bayram da yetmirsiniz. Sizin dərdiniz zəbd etdiyiniz kürsüdür. O kürsünü qoruyub saxlamaqdan ötürü bugün utanmadan Putinin, Lukashenko'nun, Maduro'nun, Əsədin sırasına Azərbaycanın dövlət başçısı can atır. Biz əlbəttə ki, bircə səylərimizlə bunun qarşısını alacağıq. Azərbaycanın yeri sivil dövlətlərin yanıdır. Azərbaycan müstəqilliyinin hər zaman keşiyində olacaq. Ona imperiya nəzəri ilə yanaşanlara hər zaman yox deyəcək. Onların qarşısını qətiyyətlə alacaq və dövlətini inkişaf etdirəcək, demokratiyasını inkişaf elətdirəcək, hüququ bərqərar eləyəcək. Azərbaycan xalqı bu vətəndə bəxtiyar yaşayacaq. Programımızdakı bir müddiadan da danışmaya bilmirəm. Orduyla bağlı.
Bilirsiniz Azerbaycan hakimiyeti ordunun əməyini mənimsəməkdə çox mahir. Deməli, minlərlə şəhidimiz canından keçib, 10 minlərlə qazimiz sağlamlığını itirib, amma hələ də bir nəfərin Qarabağı azad eləməsindən danışırlar. Nə qədər böyük ədalətsizliyə eləmi? Bəs nə eləyirlər? Həmin o veteranları 80 manat müamiliyyətlə baş-başa qoyublar. Qazilərimiz sırası ilə intihara gedir. Şəhid ailələrimizin bugün də göz yaşlı. Biz Azərbaycanda xüsusilə bu vətən müharibəsinin iştirakçılarına münasibəti dəyişəcəyik. Hər bir şəhid ailəsinə, qaziyə bu dövlət göz bəbəyi kimi baxacaq. Biz onların qarşısında əbədi borcluyuq. Onları bu səfalətdən qurtaracağıq. O veteranların qarşısında borcumuz var. Onların müavinətləri artırılacaq. Onların işlə təmin olunması dövlətin prioritet vəzifəsi olacaq. Və nəhayət, Azərbaycanda peşəkar ordu qurulacaq. Bizim üçün utancdır. Azərbaycanda həmin o başı pozuq 10 min nəfərlik o qondarma qurumun silahlı qüvvələrini təşkilat etmək üçün 2 ayın, 3 ayın əskərlərini göndərmişdilər savaşa. Biz bu utancdan qurtaracağıq. Azərbaycanın say seçmə övladları müqavilə əsasında peşəkar orduya gedəcək. Peşəkar ordu quracaq Azərbaycan. Ordusuna sahib çıxacaq. Ordusunu hər zaman ən müasir silahlarla silahlandırılacaq. Biz orduda korrupsiyanın kökünü kəsəcəyik. Kimsənin haqqı yoxdur ki, əskərin silahından, yeməyindən, paltarından pul oğurlasın. Biz buna imkan verməyəcəyik. Azərbaycan ordusunu elə möhkəmlədəcəyik ki, inşallah ki, bizə daha müharibə lazım olmayacaq. Amma o ordu bizim üçün hər zaman özgüvən ünvanı olacaq, qürur ünvanı olacaq. Biz ordumuza baxıb hər zaman fəxr eləyəcəyik. Biz o ordunu quracaq. Azərbaycanın dövlət müstəqilliyinin, ərazi bütövlüyünün təminatlarını yaradacaq. Nəhayət bu millətə o zəfəri qazandırmış insanlar da haqqını alacaqlar. Onu biz edəcəyik. Azərbaycan xalq cəbhəsi partiyası. Təşəkkür edirəm. Əziz əqidədaşlarım, proqramla bağlı çıxışımı yekunlaşdırıram. Sədrlik edən Nurəddin müəllim təklif elədi ki, hər iki mövzu barədə eyni zamanda danışaq, sonra qərarları ayrı-ayrı verərik. İkinci mövzu barədə danışmaq istəyirəm. Bilirsiniz ki, Azərbaycanda heç bir ictimai müzakirə aparılmadan, heç yerdə bunun zərurəti barədə söhbət getmədən, İlham Əliyev öz maraqlarını düşünərək, fevral ayının 7-sinə növbədən kənar prezident seçkiləri təyin edir. Bizim bu seçkilərə münasibətimiz aydın olmalıdır. Biz əlbəttə seçkidən yanayıq. Bir daha altını cızıram. Biz azad, ədalətli seçkilərdən başqa iqtidar olmanın başqa bir yolunu tanımırıq, qəbul etmirik. Biz əminik ki, bir gün qədir bilən millətimiz öz səsi, dəstəyi ilə bizi iqtidara gətirəcək. Və biz hələ bu qurultayın əvvəlində, 24 iyunda bu zalda Azərbaycan hakimiyyətini qorxmadan açılıma getməyə çağırdı. O zaman biz qurultayımızı keçirəndə Türkiyədəki o rəqabətli seçkilər təzəcə başa çatmışdı. Azərbaycan xalqı bir seçki havasındaydı. O zaman mən də sizin qarşınızda İlham Əliyevə müraciət elədim, seçkiyə çağırdım onu. Dedim ki, seçki yarışı ilə ölkədə hakimiyyət formalaşmalıdır. Yəni, biz seçkidən yanayıq. Amma bugün keçirilməsi nəzərdə tutulan seçkidirmi? Yoxsa seçki adı altında, notarial qaydada hakimiyyətin daha bir müddət uzadılmasıdırmı? Seçki nə zaman olur? Seçki komissiyaları tərəflərin iştirakı ilə formalaşanda, seçki komissiyasında səslərin sayılmasına komissiya üzvləri və müşahidəçilər nəzarət eləyə biləndə, ölkədə sərbəst toplaşma azadlığı olanda, regionlar da daxil ölkənin hər yerində mitinglər keçirmək imkanı olanda, azad mətbuat və debat imkanları olanda seçki olur. Siyasi partiyaların normal fəaliyyət imkanları olanda seçki olur. Kütləvi həbs şəraitində, repressiya şəraitində seçki olmur, seçkinin imitasiyası olur.
Elbette ki seçkiyle bağlı son kararı siz vereceksiniz. Ama partiyanın rehberliğinde bizim bir ilkin müzakirəmiz olub ve size seçkilerle bağlı sənəd de təqdim olunub. Partiyanın rehberliğinin bugünkü mövqeyi ondan ibarətdir ki, yeri gelmişken müəyyən tereddütler var idi. Bunu açıq ifadə edəcəm. Ama xüsusən də Tofiq Yaqublunun bu şəkildə şərlənərək həbs olunması o tereddütlərə nöqtə qoydu. Yəni tereddüdü olan dostlarımızın tereddüdünə nöqtə qoydu. Və hər kəs bilir ki, İlham Əliyev 7 fevralda azad, ədalətli seçkilərə hazırlaşmır. O sadəcə olaraq bu seçki adı altında öz şəxsi hakimiyyətini 20 ildən sonra da uzatmaq istəyir. Və bizim təklifimiz bundan ibarətdir ki, biz azad, ədalətli seçkilərdə varıq, o seçki yarışını hər zaman hökumətdən tələb eləyəcəyik, amma seçki adına saxtakarlıq tamaşasında imitasiyada rol almaq fikrimiz yoxdur. Əziz həmvətənlər, siz bunu soruşmazsınız, siz təcrübəlisiniz, siyasətin içindəsiniz. Amma bəlkə bizim ekran qarşısında, monitor qarşısında izləyənlərdən kimlərinsə ağlına gələr sual versin ki, bəs belə bir böyük proqram təqdim edirsiniz cəmiyyətə, sonra da seçkiyə getməməkdən danışırsınız. Bəs o proqramı necə həyata keçirəcəksiniz? Cavab verirəm. Əziz həmvətənlər, siz harada gördünüz ki, avtoritar rejimlər, tək adam hakimiyyətləri, qrafika uyğun ya da onların öz könlünü istədiyi vaxtda keçirdiyi seçkilərlə dəyişsinlər. Avtoritar rejimdən xilasın yolu başqadır. Nədir o xilasın yolu? Ümumxalq hərəkatıdır, ümumxalq. Əgər o vaxta qədər ki, Azərbaycan xalqının böyük bir hissəsi, əhəmiyyətli bir hissəsi, o cəsur meydanda olan bir neçə min nəfərə ümid olub, öz taleyi üçün mübarizə qoşulmayacaqsa, inanın ki, hər il bir dəfə də seçki keçirilsə, onların hər dəfə biri baykot, biri iştirakla nəticələnsə də, bizə demokratiya gəlib çıxmaz. Bu ölkəyə demokratiya xalqın gücü ilə, xalqın tələbi ilə, meydanların tələbi ilə gələcək. Dəyişən dünya şərtləri ilə gələcək. Ona görə də bizim vəzifəmiz nədir bəs bu zaman? Bizim vəzifəmiz milletimizi indi qarşılaşdığı bu ağır sınav məqamından başı diş çıxarmaqdır. Harada ki şərə qalib gələ bilmirsən, harada ki saxtakarlığı, yalanı, zülmü durdura bilmirsən, heç olmasa özündə güc tapacaqsan, o yalanın, o zülmün, o saxtakarlığın bir parçası olmayacaqsan, yalana xidmət etməyəcəksən, özünü və soydaşlarını aldatmayacaqsan, hakimiyyəti zəbt edənlərin ömrünü uzatmağa həsr etməyəcəksən öz fəaliyyətini. Ona görə də əziz həmvətənlər, əziz cəhbədaşlar, çıxış yolu növbəti və növbədən kənar seçkiləri gözləmək deyil. Çıxış yolu bir qrup insanın həbsxana yollarında, həbsxananın içində və qarşısında ömrünü çürütməsini gözləməkdə deyil. Çıxış yolu bu millətin taleyinə film kimi kənardan baxmaq heç deyil. Biz ölkədə demokratik düşərgənin alınmaz qalası olaraq, hətta bu şiddətlənmiş repressiya şəraitində də alternativ fikri, alternativ təşkilatı, alternativ çıxış yolunu qoruyub saxlayacaq. Bədəli nə olursa olsun buradan bəyan edirəm. Bu alternativ yaşayacaq. Amma tək bunun hesabına bu millət xilas ola bilməz. Mən ilk növbədə sizə müraciət edirəm, əziz cəhbədaşlarım və sonra da bütün Azərbaycan xalqına müraciət edirəm. Bugün bu repressiyaların tüğyan elədiyi bir zamanda təkcə bu ilin əvvəlindən siyasi məhbusların sayının iki dəfədən artıq artdığı bir zamanda, ölkədə qorxun, xofun, haşim olduğu bir zamanda şəxsi nümunələr yaradın, məhbəsdə olanlara, dard olanlara, onların hamısına dayaq olun, arxa olun, ədalətdən yana olun, heç zaman zülmə, zalıma, şərik olmayın, gücünə güc qatmayın. Mütləq və mütləq əzlənin, məzlumun yanında olmaq lazımdır. Səbirli olun, narahat olmuyun. Biz bu qədərinə dözmüşük, indi çox qalmayıb. Buna da dözəcəyik. Azərbaycana demokratiyanı da, haqqı da, ədaləti də, azad seçkini də sökə-sökə gətirəcəyik. Bir anda şübhəniz olsun.